Pandemiya qaydalarının yumuşaldılmasından sonra ölkəmizdə turizm sahəsi yenidən canlanıb. Yay istirahət mövsümündə turistlərin ən çox üst tutduğu ərazilərdən biri də Qubadır. Son günlər rayona gələn turistlərin sayında nəzərə çarpacaq dərəcədə artım müşahidə edilir. Quba rayonu mülayim iqlimi, sıx meşələri, çınqıllı daşlı çayları və təkrarsız mənzərələri ilə turistləri həmişə heyran edib. Ötən il pandemiya səbəbindən istirahət edə bilmədiklərini deyən yerli turistlər indi fürsətdən istifadə edərək təbiət qoynuna üst tutduqlarını deyirlər. Keçən il bildiyim üçün pandemiya idi, heç elə gedə bilmirdi. Amma indiki dövrdə yəni hal-hazırda hər şey açıqdır, yəni gələ bilirik və bu fürsətdən istifadə edirik. Tətilimizi dəyərləndiririk, həftə sonlarını yaxşı dəyərləndiririk. Yəni belə açıq olması əslində qalsa yaxşıdır. Yəni biri var ev şəraitində olasan, qapalı şəraitdə, amma belə təbiət qoynunda olmaq insanı həm asudə vaxtı yaxşı keçir, həm istirahət eləyə bilir. Bəli, keçən pandemiya idi, vəziyyət pis idi, ona görə də alınmırdı heç nə. Ancaq bir illəri yaxşıdır. Yaxşıdır, hər şeydə gözəl, hamı da istirahətdədir. Yəni stresimizi çıxardırıq da indi. Lap yaxşıdır. Gəlmək istəmişim, yollar bağlı. Necə gələ bilər? Heç bir şey yox idi. Amma bu il Allah'a şükür açıldı yollar. Hamı istirahətdədir, biz də onlarla bərabər. Çox xoş oldu. Səhər o başından buradayıq. Allah'a şükür, hər şey də yaxşı, şükür Allah'a. Turizm mərkəzlərində göstərilən xidmətlər də turistlərin ürəyincədir. Bu da öz növbəsində daha çox turistin rayona üst tutmasına şərait yaradır. Təbiətdə yaxşıdır, çox qəşəkdir. Yəni meşə, çay, təmiz su, təmiz hava, yəni çox yaxşıdır hər şey. Qidalar da çox yaxşı, təmiz. Yəni şərait var yəni. Əvvəlki deyək ki, əvvəl yaxşı deyildi, amma indiki bu il çox qəşəng, xoşuma gəldi. Yəni olsun restoranlar olsun, olsun qalmaq üçün yerlər olsun, hamısı çox qəşəng və sərgəli, təmiz, gigiyenik qaydalar riayət olunur. Yəni də çox yaxşıdır. Quba Destinasiya və Menecmenti Təşkilatından da bildirildi ki, pandemiya qaydalarının yumuşaldılmasından sonra rayonda turizm sektorunda canlanma müşahidə edilir. Aparılan monitorinqlər bunu bir daha sübut edir. Məhdudiyyətdən aradan qaldırılması ümumiyyətlə daxili turizmin canlanmasına səbəb olur. Bunu gözlə də görmək mümkündür. Xüsusilə qonaqlarımız regionda yerləşən yerləşmə müəssisələrinə müxtəlif fəaliyyətləri, təcrübələrə üz tuturlar və müraciət edirlər. Bu istiqamətdə təbii ki, otellərin fəaliyyətinin təşkili ilə bağlı Dövlət Turizm Agentliyinin regional qurumları olaraq biz özümüz də daimi epidemioloji vəziyyətin nəzarətdə saxlanması istiqamətində monitorinq aparırıq. Nazirlər Kabineti 287 sayılı qanunun əsasən səhman monitorinqləri davam edir ki, otelləri, rayonumuzu ziyarət edən qonaqlar təhlükəsiz, sağlam mühitdə öz istirahətini etsinlər. Qeyd edək ki, hazırda Qubaya gələn turistlər 5 turizm marşrutu üzrə hərəkət edirlər. Turistlər daha çox Quba-Qəçrək-Xınalıq və Quba-Təngəltı-Afurca istiqamətlərinə üstünlük verirlər.